Hər vaxtınız xeyirli olsun dəyərli dostlar, xoş gördük sizləri. Bu günləri mən sizə Xırdalan şəhərində, mərkəzdə Heydər Əliyev prospektinin tam yaxınlığında 16 mərtəbəli binanın 4-cü mərtəbəsində Kubçalı 51 kvadratda olan 2 otaqlı mənzilimizi çəkib təqdim edirəm. Bu mənzilin giriş hissəsidir, bax belə bir giriş hissəsidir. Dizaynla təmir olunub. Burada sanitar qovşağıdır. Bütün aksesuarlar hamısı yığılıb. Yeni yığılıb hamısı. Yeni təmirdən çıxıb. Əla təmirdir. Həqiqətən də ustalar burada çox gözəl işləyib. Sənət də kupçadır. Bura yataq otağıdır. Bax belə bir yataq otağımız var. Yataq otağından eyvana çıxışıdır. Bura onun eyvan hissəsidir. Keçək qonaq otağına, qonaq otağını da sizə təqdim edeyim. Evimizin deməli istilik sistemi kombidir. Burada qonaq otağıdır, bu mənzilin qonaq otağıdır. Mətbəx qabağında qonaq otağının qarşı tərəfində yerləşir. Bütün mətbəx mebeli hamısı rahatlıqla qoyulub. Qazına qədər, unvanlikinə qədər, aspiratoruna qədər qoyulub. Bu da onun mətbəx hissəsi. Qiymət nəzərdə tutulub 102 min. Real müştəri olarsa qiymətdə həqiqətən yəni yəqin ki endirim olunacaq. Kanalımıza abunə olun, videonu bəyənin. Binanın iki lifti var. Bir yük liftidir, bir də sərnişin lifti. Kanalımıza abunə olun, videonu bəyənin. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın. Sağ olun, minnətdaram izlədiyiniz üçün.